Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində Firuzə bacının həyətindədir. Bugün də bu həyətə gəlinişimizin məqsədi ailəyə yardım gətirmişik. Bizim xeyriyyəçi əmimiz Ukraynada yaşayan Seyid əmimiz, kanalımıza 4 ildir maddi yardımlar edən əmimiz bizim hesabımıza 2500 rubl vəsait göndəribdi. Əmi xahiş edib ki, Firuzə bacının balaları üçün ərzaq, ət alıb apararsınız. Hər bir izləyicimizdən xahiş edirəm ki, çəkilən videolarımıza qiymət vermək üçün çəkilən videolarımız daha çox mərhəmətli Seyid əmi kimi əmilərin qarşısına çıxmaqdan ötəri hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın, kanalımıza abunə deyilsinizsə, kanalımıza abunə olun ki, və öz ürək sözlərinizi, bax, bu görülən işlərə, bu çəkilən əziyyətə, insanların qayğısına qalan xeyriyyəçi insanlara olan münasibətinizi, olan fikirlərinizi rəy bölməsində yazın ki, biz də rəylərinizi oxuyaq və sizin rəylərdən nəticə çıxardaq. Firuzə bacı, xoş gördük sizi. Sağ olun, Allah xoş gəlmişsiniz, Allah köməyinizə dursun. Sağ ol bacım, Allah sizdən. Allah Seyid əmində, Allah köməyində dursun, Allah onun qazancını versin. Allah onun uzun ömür versin, Allah onun köməyində dursun həmişə. Allah ümumiyyətə bir də ki, hər kümlər köməkliyidir, Allah hamısının qarşısında baş əyirəm. Sağ olsunlar. Bizi kimi belə günlərdə belə sahib, bir də hörmət edirlər. Allah hamısının qazancını bilirsin, Allah hamısının köməyində dursun. Allah seyidəmə, o gün olsun ki, bax, bu vaxta ki, Allah sənə o qədər uzun ömür versin, Allah həmişə başından töksün. Siz ki, bizim, mən bu dörd balamı həmişə belə hörmətlə, belə, nə tərq deyim, qayğı ilə yanaşırsınız, Allah hamılığın qazancını da belə versin. Allah köməyinizə dursun. Sağ ol, Firuzə bacı, Allah sizdən razı olsun. Bugün həm də dəyərli izlədə, Firuzə bacımız üçün topovka alıb gətirmişik. Yani Allah köməyinizə dursun. Bizdə olan vəsaiti ilə. Məlifimiz olacaq. 50 manatlıq ərzaqdır, 14 manatlıq ətdir. Allah köməyiniz olsun. Sağ ol bacım, sağ ol. Açıb tökməyəcəm. Gündəlik tələbatdır. Qəndi, çayı, peçoğu, şəkəri, yağı, bərməşiri, makaronu, düyüsü, nə bilim, başqa məhsullar. Bu da sənət xofqandır, inşallah ki. Allah köməyində tutmaq üçün. 4 tərədə çörü almışıq, bacım. Sağ ol, bəzənim, Allah köməyində. Deyəcəm, bunu kurmayın. Topqamızı da açmırıq. Özün açarsan inşallah. Sağlıqla işlər. Sağ olun, Allah köməyində. İçində həmişə xoş günlərinizə çörək pişirəsiniz. Qoy balalarının qarnı, az qalmasın, qarnı. Top olsun daimi. Sağ ol, qadanım, ayəşin qardaşım. Belə gündə yaxın. Biz yaxın, gəl səsin yaxın, ehtiyac düşdüyüdür. Allah köməyinizə dursun. Hər kimlər ki, yenə deyirəm, bizə belə köməkli eləyir, belə bizə can yandırır. Allah həmişə onu öz qənadində saxlanır, öz hörmətində saxlasın. Allah köməyinizə dursun. Təşəkkürümü bildirirəm. Deməli, Namiq qardaşın evində dəyərli izləyicilər, Cavid ustamız dünəndən etibarən işləyir. Bugün ikinci çəkilişimiz orada olacaq. İnşallah orada gedən işlərimizi də sizlərə çəkib göstərəcək və hesabımıza ən son göndərilən maddi yardımları da səsləndirirəm. Uşaqlar, səs eləməyin, sağ olasınız. 500 rubl Lənkəranlı Rafət yolladı. 500 rubl Lənkəranlı Rafət qardaşımız Namiq qardaşın evinin tikintisi məqsədi ilə yardım göndərdi dəfə yolluyub. 120 manat Taliyə üstüyə. Deməli, 120 manat Namiq ustanın Namiq qardaşın evindən Taliyə üstüyə elektrik xətlərinin çəkilməsi üçün vəsait ödəmişik. 500 rubl Ufa şəhərindən Cəllabat sakini Sənan qardaşımız Namiqin evinin tikintisinə yolluyor. 3000 rubl Omski şəhərindən Elşən qardaşı yolladım. 3000 rubl mənim gözəl qardaşım, adaşım Omski şəhərindən Elşən qardaş Namiqin evinin tikintisinə yolluyor. 1000 rubl Şəkinin böyük dəhnəsindən qardaş yolladı Namiqin evinin. 1000 rubl Şəkinin böyük dəhnəsindən qardaş yollayıbdır Namiqin evinin tikintisinə. 20 manat dünən Salih İnşaatdan Cavid usta beton mismarı müəyyən materiallar götürübdü. 5000 rubl dünən Usal qardaşı yollardı. 5000 rubl dünən Usal yollamışdı dünən xərclədiyi bu pulu. 11 manat
11 manatda bir material götürmüşük və ümumi bir material da götürmüşük, elektrik xətləri, onları inşallah hesabatımızda hamısını hesablayıb çıxacaq. Hesabımıza göndərilən ən son maddi yardımlarımız bunlardan ibarətdir. Hər birinizdən, hər bir bizə baxan izləyicidən dönə-dönə xahiş edirəm. Namiq qardaşın evinə maddi dəstəyinizi əsirgəməyin. Evimizi inşallah qısa bir müddətdə tikək başa çatdıraq. Ailə, bax bu isti havada çox əziyyət çəkir, zulüm çəkir. O zulümdən inşallah xilas olsun. Amin inşallah. Firuzə, nə ürək sözün varsa buyur. Yaşın qardaşım, o günlər mə bacı yollamışdı ailəm. Allah onda köməyini. Hə, Elnurə bacı. Allah onda qazancının məhsulunu bol eləsin. Elə o günkü gündə bizi sahibi həməşə bizə belə hörmət eləyirlər. Allah həmişə özləri, öz bolları, özlərini bol eləsin. Amin. Sağ ol, qazanan, ay bacı. Allah köməyində dursun. Oğlun adı neydi? Hüseyin. Ay Hüseyin. Nə xəyir sənin vəziyyətin? Şükür, yaxşı. Nə xəyir vəziyyətin sənə? İzarəm, ya salam da söyləmədim burada. Ay, bunun əlinə... Zahar qardaşın, Allah köməyində. Qarpı deyildi, benim şeyim. Qarpı deyilmiş, hə? Sənin adı nedir, qolam? Zəhra. Zəhra, Zəhra, hə. Oldu, Firuza. Yəqin soyduğun da maşallah, işləyir, şükür Allaha. Çünki unum var da, hə? Hə, unum var, laf yaxşı. Böyle Firuzaya aldığımız şeydir. Toplamda 92 manat almışıq. Allah köməyinizə. Zorlu yazım. 92 manat Firuzaya Fofka aldıq. Hesabından çıxacağım oradan. Valla Ayşen kardeşi, Zahar kardeşi, biz elə hər o xaladeynin qapısını Allah haqqı açıb örtəndə, bax, bu yer göyü yaradan Allah haqqı, həməşə mən o Zahar kardeşi hörmət, belə nəsər deyilir, o qədər alqış tökürəm Allah haqqı, həməşə, mən olsa alqışım ona bəsdir, həməşə eləyirəm alqışı, Allah ona həməşə köməyində dursun. Ona da bu dörd uşağın Allah onu həməşə qoruyacaq, Allah onun köməyində dursun. Elə Allah elə sizin də, ya Allah bir də kim səbəbkarlıq eləyir, Allah hamısının köməyində dursun. Amin, qonşu nədən o uşaq Allah uzaqlar kəndirlə sallaşır. Vallahi İraq olsun, boğazının adına ilişər. Billə, məli dəfə deyilər. Denən də tanımırıq. Ha, hanı şərə? Hə, xanının dedin nə qədər qalıb? Valla deyirlər bir ay, dört gün. Hə, xanı nə üçlə tutulmuşdu, izləyicilərimiz yazmışdı, hiç demədim. Yəni, oğruq stoluq da. Hə. Bəli, oğruq stoluq dəyərdir. İskılatdan oyunu götürdüm. İskılatdan, uşaqlar səs eləməyin də bana. Gəl, bəs, İskılatdan oyunu götürdülər, yəni oğruqlar da bilir. Dört nəfər. Hə, cəzasını çəkir. Allah qapısını açsın, Allah, Allah inşallah bir də ona elə, belə deyək, ağılsız yol göstərməsin inşallah. Dəyərli dostlar, çəkilişimizi sona çatdırırıq. Gördüyünüz kimi hava dəhşət dərəcədə istidir. Sanki andol Allaha dayanmaq mümkün deyil. 40-45 dərəcə isti var. Həqiqətən vəziyyət çox pisdir. İsti ilə bağlı. Ona görə çəkilişimizi qısa edirik. İnşallah ikinci çəkilişimiz uzun olar. Namiq qardaşın evində olar. Namiq qardaşı da bir daha qeyd edirəm. Dəstək olun. Əlinizdən nə gəlir dəstək olun. Namiqin evini tikəndən sonra inşallah növbəti evə başlayacaq. Deməli, Namiqin qonşusu Elxanla bağlı heç kim onsuz da yardım etmir. Etsə belə qəbul etməyəcəyik. Çünki bizlə onların belə deyək münasibəti uyğun gəlmir. Dünən mənə bir səs yollayıbdılar. Yəni səsə qulaq astıqdan sonra artıq qərar qəbul etdim ki, deməli elə yaxşı ki, haray bəri başdan. Bəzən izləyicilərimiz qınır ki, əvvəl ara, axtar, ondan sonra kiməsə evdik. Bəli, izləyicilərimiz haqlıdır, amma valla biz kiməsə yardım edəndə ilk işimiz ona ev tikmək olmur. Misal üçün, Firuzəni də biz ilk dəfə tanımışıq, təsadüfən gəlmişik. Yəni, insanları tanımaq olmur, dəyərli dostlar. Amma Elxan qardaş, dünən bizə bir səs gəldi, səs gəldi, çıxdı. Bizə qarşı olan münasibət, hətta orada səsdə mənə də maşennik adı verir, yəni maşennikdir. Nə isə Elxan qardaş, mən sənə nə köməkli eləmişəm, nə əziyyət çəkmişəmsə 100 dəfə halallığını verirəm. Heç bir zərər yoxdur. Eyb yox, sən mənə maşennikdir, zərər yoxdur. Yəqin uca Allah hər şeyi görür, hər şeyi bilir. Yəni biz yenə deyirəm, çəkilişə də baxırsınız, tək siz baxmırsınız, elə bütün qohum, əqrəbəniz baxır.
Bizim məqsədimiz o idi ki, barışıq olsun, mehribançılıq olsun. Yenə deyirəm, sən elə başa düşmürsən ki, mənim səndən hər hansısa bir şəxsi qərəzliyim olubdur. Mən əvvəldən sənə dedim ki, yəni, bax, bu yardım eləyənlər, bax, mən sizə sual verirəm, yardım edən qardaş bacılar, izləyicilərimiz. Bax, biləndə ki, bir aydan, iki aydan sonra biləndə ki, bu ev tikdiyimiz oğlanın bacanağını türməyə göndəribdir də, yəni anlaşılmamazlıqdan. Yəni bizdə olan məlumata görə, eşitdiyimə görə də günahın çoxu da Elxan olub. İndi hər nədir, olubdur. Mən də sizə yaxşılıq üçün dedim ki, yəni sabahların, bax, sizə yardım eləyənin türmədən də yardım edirlər. Həbsxana həyatı yaşayan da yardım edir. Yəni biləndə ki, bu adam öz bacanağını dalaşılıbdılar. Şikayət edib, tutdurubdu. Bu xoşa gəlməyəcək. Mən bunu dedim. Bəri başdan dedim ki, yəni elə ən yaxşısı barışın, mehriban olun, yardım da olunsun, eviniz də dikilsin. Sən də dedin ki, yox, mən heç dünən ki səsində deyirsən ki, mən öz atamla 7 il küsur olmuşam. 7 il. Bax, o sözü öz dilində demişsən, səs də var məndə. Nəysə, qısası, Allah köməyin olsun, Allah sağ ömür versin. Sağ olun, dəyəri dostlar. Allah sizlərdən də razı olsun. İnşallah ikinci çəkilişimizdə görüşərik.